Mühüm bir məsələdir. Gələcəyimizin aydın görünməsi üçün biz bugün özümüz də yanmalıyıq. Hamımız yanmalıyıq. Çünki təhsil o qədər vacib və milli strateji bir məsələdir ki, bunun alternativi yoxdur. Təhsilin alternativi aydındır nədir? Biz onu heç vaxt istəmirik, o taliyyə yaşayaq. Bir xalq olaraq, bir millət olaraq biz tarix boyu özümüzün həm intellektimizi, gücümüzü göstərmişik, nümayiş elətdirmişik və bugün də haqlısız. Bunu istəsək, çox şeylər eləyə bilər. Əsas odur ki, istəyək. İndi biz necə eləyək ki, bu məsul şəxslər, məsul qurumlarda çalışan insanlar bax bunu istəsinlər. Əsas məsələ bax budur. Biz bu sevgini yarada bilsək, öz işlərinə, sevgi, öz gördükləri işə sevgi ilə yanaşsalar, vətəndaş kimi yanaşsalar, vicdanla yanaşsalar, əlbəttə ki, nə isə əldə edə bilərik. Hər halda vicdanımız susmasın, heç olmasa təhsil məsələsində. Görüşərik.